Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi Kəlbəcər rayonunun şərqində yeni nəzarətə götürülmüş ərazidə ermənilər tərəfindən bastırılmış minanın partlaması nəticəsində avqustun 5-də Azərbaycan ordusunun hərbi qulluqçusu Əliyev Babək Əsgəroğlu həlak olub. Qafqaz İnfo xəbər verir ki, 1997-ci il təvəllüdlü Babək Əliyev Naxçıvanın Zülfə rayonu Ləkətağ kənd sakinidir. Qeyd edək ki, qanunvericiliyə əsasən Əliyev Babək Əsgəroğluna şəhid statusu veriləcək. Hərbi qulluqçumuzun fotosunu təqdim edirik.